Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz gibi sentyabrın 7'si saat 10.05 radelerinde Rusya Sülhmaramlı kontingentinin müvəqqəti yerleştiği Azerbaycan arazisindeki geri qanun ermeni silahlı dəstələri Azerbaycan ordusunun Ağdam rayonu istiqamətində yerleşen mövqelerine yaxınlaşmaq məqsədiyle yeni səngər yolları qazmağa cəhd göstəriblər. Müdafiə Nazirliyindən verilən məlumata görə ordumuzun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Bununla bağlı bir qaza danışan politolog Turan Rızayev bildirib ki, separatçıların lideri Arayık Arturyanın istifasından sonra Xankəndi və ətraf ərazilərdə siyasi xaos hökm sürməkdədir. Faktiki olarak separatçıların yeni liderinin kim olacağı hələlik bəlli deyil. Arayık Arturyanından sonra hazırki nəzarəti əlində saxlayan rejim prezident seçkilərinə hazırlaşır. Prezident seçkilərində Samvel Babayan başda olmaqla bir sıra namizədlər başa keçmək istəyirlər. Xüsusilə Nikol Paşinyan seçkilər zamanı öz namizədlərindən birini yenidən başa gətirmək istəyir. Belə olan təqdirdə hazırda qeyri müəyyənlik və xaos vəziyyətində olan separatçılar narahatdır. Ən çox narahat olduqları məqam isə ayın 8-də Samvel Babayanın mintiq keçirməsidir. Bu mintiqlər zamanı yaxud prezident seçkilərindən sonra ola bilər ki, Xankəndi və ətraf ərazilərdə silahlı qarşı durmalar başlasın. Samvel Babayan seçilməsə etiraz edəcək və öz dəstəkçilərini mintiqə çağıraraq hazırda seçkilərdə qələbə qazanmaq üçün təzyiq etməyə çalışacaq. O ki, qaldı separatçıların Ağdam istiqamətində səngər qazması və istehkamı düzəltilməsi, 8 sentyabr mintiqi zamanı ehtimal gərginliyin artması, Xankəndində silahlı qarşı durmanın baş verməsi fonunda rəsmi Bakının əraziyə müdaxilə ehtimallarıdır.